Adamla. Adı Vedat ile. Tabii mineral sıfıra suyu. Ermənilərin Qarabağdakı 1-ci, 5-ci və 9-cu motoatıcı alayların döyüş mövqelərini öz başına tərk edən hərbi qulluqçuların sayı kütləvi hal alıb. Müdafiə Nazirliyindən yeni sabaha daxil olan xəbərə görə hərbi polis bu cür əsgərlərin məcburən səngərlərə geri qaytarılmasında acizdir. Məlumata əsasən canlı qüvvə sarıdan xeyli itki verən düşmən ordusunda ölənlər arasında 1-ci motoatıcı alayın komandirinin muavini polkovnik leytenant Artak Vanyan da var. Oktyabrın 10-dan 11-ə keçən gecə bütün cəbhə boyu vəziyyət gərgin sabit olub. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən bildirilib. Humanitar atəşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri itirdikləri mövqeləri geri qaytarmaq məqsədi ilə canlı qüvvə və döyüş texnikasını cəmləşdirərək yenidən kiçik qruplarla cəbhənin Hadrut və Cəbrayıl istiqamətlərində hücuma keçməyə cəhd göstərib. Gecə ərzində düşmənə atəş zərbəsi vurulmaqla onun bütün hücum cəhdlərinin qarşısı alınıb. Humanitar yardım adı altında mülki aviyaşirkətlər vasitəsilə Ermənistan yeni Smerç raketləri alıb. Yeniyavaz.com xəbər verir ki, bu sözləri prezidentin köməkçisi Hikmət Hacıyev öz Twitter hesabında yazıb. O qeyd edib ki, Ermənistan bu silahları dərhal Mingəçevirdə mülki əhaliyə və enerji infrastrukturuna qarşı istifadə etdi. Sivil dünya ilə Ermənistan arasındakı boşluğa baxın. Humanitar atəşkəs rejimini kobud şəkildə pozan Ermənistan ordusu 11 oktyabr 2020-ci il tarixində gecə saat 2:00 radələrində Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəni raket atəşinə tutub. Fövqəladə Hallar Nazirliyindən Yeniyavaz.com-a verilən məlumata görə nəticədə yaşayış binasına düşən raket binanı tamamilə dağıdıb, bina sakinləri dağıntılar altında qalıb. Dərhal əraziyə cəlb olunmuş Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri tərəfindən ilkin məlumata əsasən dağıntılar altından xəsarət almış 17 nəfər və 5 nəfərin cəsədi çıxarılıb. Əməliyyat davam edir. Əlavə məlumat veriləcək. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi hazırda gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Baş verən hər hansı fövqəladə hadisə ilə əlaqədar Nazirliyin 112 qaynar telefon xəttinə dərhal məlumat verilməsi xahiş olunur. Humanitar atəşkəs rejiminin tətbiq edilməsinə baxmayaraq, Ermənistan silahlı qüvvələri Azərbaycanın yaşayış məntəqələrinin intensiv atəşə tutmaqda davam edir. APA-nın məlumatına görə yaxın saatlarda düşmən ordusu Gəncə şəhərini yenidən raket atəşinə tutub. Raketlərdən bir neçəsi yaşayış binalarına düşərək dağıdıb, ölənlərin və yaralananların olduğu bildirilir. Hadisə yerinə FHŞ-ın hüquq mühafizə orqanları əməkdaşları, eləcə də təcili tibbi yardım briqadası cəlb olunub. FHŞ-nin xilas ediciləri tərəfindən dağıntılar altında qalan insanların çıxarılması tədbirləri davam edir. Qeyd edək ki, düşmənin zərbələri nəticəsində yaşayış binalarının yaxınlığında olan mağazalara, şəxsi avtomobillərə də ciddi ziyan dəyib. Qondarma Qrin rəhbəri Araik Arutyunyan bugün terrorçuları başına yığaraq humanitar atəşkəsdən istifadə ilə Hadruta hücuma cəhd göstərib. Axaraz xəbər verir ki, ordumuz tərəfindən terrorçular darmadağın edilən terrorçular ağır itki verərək geri çəkilməyə məcbur olublar. Araik isə hücumdan öncə hadisə yerindən qaçıb. Qeyd edək ki, Tux kəndi istiqamətindən hücuma keçməyə cəhd göstərən düşmənin 38 nəfər canlı qüvvəsi, 2 ədəd 1021 qrad yaylım atəşli reaktiv sistemi, 7 ədəd topo və sursatla dolu 2 yük maşını məhv edilib. Cəbhədən bütün Azərbaycan xalqına bu canlı salamlarımızı göndəririk.
İnşallah səsimiz Şuşadan, Qarabağdan, Xankəndidən gələcək. Qarabağ bizimdir, bizim olacaq Allahın izniyle. Allah Azərbaycan əsgərini qorusun. Allah bizə yar olsun, dualarınızı əsirgəməyin. Humanitar ateşkəs qərarı döyüş xəttində yaranmış humanitar problemlərin həll üçündür. Burada müharibənin dayanmasından söhbət belə gedə bilməz. Bu sözləri redaktor Azı hərbi ekspert Ramin Məmmədli deyib. O, humanitar ateşkəs qərarının bir neçə səbəbinin olduğunu bildirib. Birincisi, mülki şəxslərin münaqişənin getdiyi ərazilərdən çıxarılmasıdır. İkincisi, əsir və itkin düşmüşlərin yerinin müəyyənləşib tərəflərə təhvil verilməsidir. Üçüncüsü, həlak olan şəxslərin meyitlərinin ərazilərdən yığışdırılmasıdır. Bu prosesin dəqiq müddəti olmur. Bu 3 gün də çəkə bilər 3 saatda. Burada tərəflər öz təşəbbüsləri ilə vaxt təyin edə o müddət ərzində də qeyd olunanları edə bilərlər. Hərbi ekspert Moskva görüşü ilə bağlı da fikirlərini bildirib. Moskva görüşündə əldə olunan razılaşma müharibəyə o qədər də təsir etməyəcək. Çünki bu müqabilə və ya saziş deyil, sadəcə bir bəyanatdır. Amma görünən odur ki, Ermənistan tərəfi Moskvada əldə olunan razılaşmaya da əməl etmək istəmir. Bildiyiniz kimi bu gün səhər saatlarından etibarən düşmən tərəfi atəşkəs rejimini pozur, Azərbaycanın mülki əhalisini atışa tutur. Bu da o deməkdir ki, bu razılaşma da münaqişənin gedişatına təsir edə bilməyəcək. Məmmədli bəzi şəxslərin müharibənin dayandırılması ilə bağlı iddialarına da cavab verib. Qarabağ münaqişəsi həll olunub bitməyənə qədər Azərbaycanın ərazi bütövlüyü tam bərpa olunmayana qədər bu münaqişə bitməyəcək. Bunu Azərbaycan prezidenti İlham Əliyev də öz çıxışlarında davamlı olaraq bildirir. Moskvada əldə olunan razılaşma sadəcə müddətlidir və bu müharibədə baş verən bir prosedir. Atəşkəs özlüyündə sülh deyil, heç zaman da ola bilməz. Moskvada qəbul olunmuş bəyanat humanitar əsaslarla qəbul olunmuş atəşkəs rejimidir. Amma Ermənistanın siyasi rəhbərliyi bundan da sui-istifadə etməyə çalışır. Bugün Ermənistan humanitar əsaslarla atəşkəs yalvarışları ilə gəldi və Ermənistan dövləti özü tərəf kimi çıxış etdi. Yekun hədəfimiz Azərbaycan dövlətinin beynəlxalq səviyyədə tanınmış ərazi bütövlüyünün təmin edilməsidir. Azərbaycan ordusu müasir müharibələr tarixində yeni bir səhifə açdı. Ordumuz çox peşəkar səviyyədə minimum itki ilə düşmənə maksimum zərbə endirir. Bu sözləri redaktor Azı politoloq Əhəd Məmmədli Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatlarından danışarkən deyib. O bildirib ki, Azərbaycanın ordusunun istifadə etdiyi taktika Türkiyənin Suriyə və İraqda istifadə etdiyi taktika ilə indi. Türkiyənin Suriyada, İraqda antiterror əməliyyatlarında istifadə etdiyi taktikanı indi biz Qarabağda düşmənə qarşı əks hücumda istifadə edirik. Bu da taktikanın əsas önəmi birinci ərazilərin təmizlənməsi, daha sonra əraziyə quru qoşunların yer edilməsidir. Əsas məqsəd daha az itki verməkdir. Əslində biz Rus taktikasına öyrəşdiyimiz üçün döyüşlərin tez bir zamanda yekunlaşmasını istəyirik. Amma müasir dövrdə bu metod effekt vermir. Diqqət edin, adətən müharibədə hücum edən tərəf daha çox itki verir, amma bizdə əksinədir. Düşmən tərəfi bizdən qat-qat daha çox itki verib. Bu, həm Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatlarının, həm də yuxarıda qeyd etdiyim taktikanın nəticəsidir. Azərbaycan ordusu sözdə yox, əməldə də regionda ən güclü olduğunu göstərdi. Ordumuz ərazilərin tamamı geri qaytarılana qədər döyüşlərə davam edəcək. Sadəcə biraz səbirli olmalıyıq. Politoloq Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Moskvaya səfəri haqqında da danışıb. Rusiya Prezidenti Vladimir Putin dünən Qarabağda meyitlərin götürülməsi üçün atəşkəs çağırışı etdi. Əslində bu müharibə şəraitində normal haldır. Amma burada düşmənə çox zaman vermək olmaz. Fikrimcə düşmənə meyitlərini yığışdırmaq üçün 6 saat vaxt vermək lazımdır, bundan artıq vermək olmaz. Çünki atəşkəsin ilk addımı atılsa Rusiya növbəti təkliflər, şərtlər irəli sürə bilər.